Hazreti Zeynep'in tarixindən danışmaqda heç vaxt elə bir tarix yoxdur ki, Həzrəti Zeynəbin barəsində danışasan, şadlıqdan danışasan. Həzrəti Zeynəbin barəsində olan şadlıq uxrəvi şadlıqdır, ahirət şadlığıdır. Dünya baxımından Həzrəti Zeynəb dünyada çətinlik və miskinlər, müsibətlər anasıdır. Onun barəsində tarixinin hansı hissəsinə baxırsan müsibət gözə dəyir. Hansı hissəsinə, hətta uşaqlığından tutmuş ta Kərbəla meydanında, ta Şamın xarabalığında olan hadisələrinə. Həzrəti Zeynəbin bütün həyatı keşməkeş, qayğı, bütün həyatı dərd, müsibət olmasına baxmayaraq, Həzrəti Zeynəbin şadlığı uxrəvi şadlıqdır, ahirət şadlığıdır. Həzrəti Zeynəb bir qəm çəkib bütün dünya müsəlmanlarına o qəmi ilə xoşbəxtçilik bəxş eləyib. Həzrəti Zeynəb dünyada qəm çəkib bütün dünya müsəlmanlarına iki dünyanın səadətini bəxş eləyib. Baxın, bayaq danışdığımız mövzu kimi, Həzrəti Zeynəb bilirsiniz kim idi? Həzrəti Zeynəbin evində bir xadimi var idi, bir kəniz var idi, bir evində işləyən var idi, xidmətçi var idi. Onun ömründə kim ona nə sual verib? Həzrəti Zeynəb evinin xidmətçisiydi ya. Kim nə sual verib? Allahın Qur'anından cavab verib. Ayə ilə danışıb ömrünün sonuna qədər. Bilirsiniz də, Şamda Həzrəti Zeynəb səlamullah əleyhə Yəzidin qabağında xütbə oxuyanda bir qrup gəldilər, dedilər ki, elə bir Əli gəlib Şam şəhərinə ki, Əlinin nitqindən xəbərdar idilər. Və yaxud Mədinədə Həzrəti Zeynəb səlamullah əleyhə xanımları yığardı, Allahın kitabını onlara təfsir eləyərdi. Xanımlar deyərdilər ki, and olsun canımız əlində olan Allaha, sən danışanda elə bildik atan Əmir Əl-Müminin danışır ki, insanın nitqi və bəlağət və fəsahəti bu qədər oxşar olar ki, bu Həzrəti Zeynəb.